الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله ينفي غنبر صلى الله عليه وسلم من مبارك سنة سنة خيل خزينة سولان يولدان رمضان باردان بالحديث الأخير آيشان أموز روايتي ديركي أن النبي صلى الله عليه وسلم كان يعتكف العشر الأواخر من رمضان حتى توفاه الله ثم اعتكف أزواجه من بعده Allahın Rasulu üzərinə Allahın salavatı və salamı olsun. Ömrünün axırına qədər Ramazanın son 10 günün məsciddə etqafda keçirdirdi. Məsciddə etqafda deyildikdə, yəni insan Ramazanın son 10 günün daxil olur məsciddə, heç bir zəruri ehtiyaclar olmadan çölə çıxmır və məsciddə yalnız ibadətlə, itayətlə, dua ilə və zikr ilə məşğul olur. Etqafın fəziləti barədə şəriətimizdə məxfusi olaraq bir şey varid olmamışdır. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm bununu etməsi və üzərində davamiyyətli olması həllə özü fəzilət deməkdir və bunun arxasında böyük savablar və əcəllər və mükafatlar durmasına bir işarədir. Təsəvvür edin ki, insan həyat yoldaşını, evladlarını, dükanını, ticarətini, işini, vəzifəsini buraxır, Allah üçün məsciddə özü özünə qapanıb, Allah ilə təkləşir və öz ibadətin Allah üçün edir və öz ehtiyaclarını ona arz edir. Bir sözlə Allahla təkleşir və beləcə nədir? Təbii ki, onun qəlbi təmizləsilir, saflaşır, artıq dünyaya olan baxışı isə fərqli olur və insan görür ki, yəni, müəyyən bir şeyləri tərk etməyə də heç də çətin deyil. Ona görə də biz deyirik ki, Ramazan mədrəsəsi, Ramazan insanı tərbiyələndirir, islah edir. İnanın ki, həmin o 10 günün abu havası, əgər gerçəyi bir şəkildə ibadət olunarsa, o 10 gündə insanın bütöv ili boyu gələcək Ramazana qədər onda öz təsirin və əksin göstərər. Və uca Allahdan istəyirəm ki Ramazanın son 10 günündə i'tikaf nəsib etsin. Ən doğrusu Allah bilir. Elhamdülillahi rəbbil aləm.